Türkiyədə başından 4 güllə vurularaq öldürülən azərbaycanlı kriminal avtoritet Lotu Quli ləqəbli Nadir Səlifovun qətlinin bəzi təfərrüatı məlum olub. Yayılan bəzi məlumatlara görə o restoranda deyil, qaldığı oteldə, yatdığı yerdə vurulub. Bu qənaətə cinayəti törətməzdən əvvəl Xan Əhmədlinski tərəfindən paylaşılan video görüntüdən sonra gəlinib. Belə ki, görüntülərdə hər iki şəxsin hansısa oteldə olduğu aydın görünür. Bundan başqa Nadir Səlifovun qətlinə görə daha bir nəfər saxlanılıb. Türkiyə mediasının yaydığı məlumata görə Antalyanın Serik mahalında Nadir Səlifov öldürən və qaçan iki şübhəli 25 yaşlı Xan Əhmədlinski ilə bərabər 26 yaşlı Əmir Əhmədli də səhərə yaxın Dənizli'də saxlanılıb. Şübhəli şəxslər yüksək təhlükəsizlik tədbirləri altında Antalya aparılıblar. Qeyd edək ki, Lotu Quli kimi tanınan Nadir Səlifov Bakıda, Bakıxanov qəbristanlığında atasının məzarının yanında dəfn ediləcək. Nəzərinizə çatdıraq ki, Nadir Səlifov son 7 il ərzində Türkiyədə sui-qəsd nəticəsində qətli yetirilən sadəcə 3-cü azərbaycanlı kriminal avtoritetdir. Bundan 7 il öncə, avqustun 18-də kriminal aləmdə Qoca Yasamalski kimi tanınan Əlibal Həmidov, bundan 4 il öncə isə kriminal aləmdə Rövşən Lənkəranski kimi tanınan Rövşən Caniyev sui-qəsd nəticəsində öldürülüb. Xəyal Talbov, Zəbuy Sadiq, Baku TV.